Akşamınız xeyir, mənim əziz həmvətənlərim. Bugün mövzumuz Rusiyada olan 3 milyonluq Azərbaycan diasporasının Ermənistan büdcəsinə verdiyi töhfədən gedəcək söhbətimiz. Ancaq bundan əvvəl mən sizin bu həftə bir bayram yaşadıq Azərbaycanda 10 milyonluq vətəndaş Kanada'dan olmuşdu. Bunu biz bayram elədik gözəl şəkildə. Mən də sizi təbrik edirəm. Ancaq onu demək istəyirəm ki, bu da pambıq o planı yığımı kimi saxta bir bayramdır. Çünki Azərbaycanda 10 milyon əhali yoxdur. Azərbaycanda çox olsa 6 milyon, 6 milyon yarım əhali var. Bilirsiniz ki, ölkə vətəndaşlarının 3-4 milyonu xaricdə, Rusiyada və Avropada yaşayırlar və bunların hamısı Azərbaycanda qeydiyyatdadırlar. Ona görə demək olar ki, 90% Azərbaycanda qeydiyyatdadırlar və bunlar bu siyahıya almada, bu hesabda nəzərə alınır və bu hesabdan Azərbaycan əhalisi 10 milyon. Əslində, Azərbaycanda 10 milyon əhali yoxdur, 6 milyon, 6 milyon yarım əhali var. Mənə bir nəfər dostumuz Mingəçevirdən, Əli Məmmədovdur deyəsən adı, yazır ki, dadım əlim olmazmı, biraz da pozitiv mövzulara toxunasız, müsbət şeylərdən danışasız. Dostlar, mən son demək istəyirəm ki, bizim Azərbaycan xalqına, Azərbaycan dövlətinə, hökumətinə aid müsbət nə varsa, mən indiyə qədər hamısını artıq demişəm də, hətta Nijni Novqorod vilayətinin və Pevorsko Okrugun televiziya kanallarında göstərmişəm də, bunlar xalça, Azərbaycan xalça sənəti idi. Televiziya kanalında ayrıca film hazırlatdırıb göstərdim. Azərbaycan muğam sənəti idi. Çox gözəl qarşıladı. Mənim gözlədiyimin əksinə olaraq Rus ictimaiyyəti Azərbaycan muğamını çox bəyəndilər. Ən reytingli verilişlərdən birisi oldu. Azərbaycanda xüsusi olaraq mən o vaxtda Roman Ağayevi göndərdim, ora getdi. O, nə deyil onun adı, İvanovkada Rusların həyatını, Rus əhalinin həyatını orada çəkdi, gətirdi və biz burada göstərdik televiziya kanallarında. Orada Rus kilisəsinin həyatını və s. bunları da göstərdik. Azərbaycanın gözəl görməli yerlərini, dağlarını, meşələrini, tarixi haqqında, Azərbaycanın neftinin 2-ci dünya müharibəsində rolu haqqında, bütün bunları pozitivinə varsa da hamısını deyə kimi mən eləmişəm. İndi daha bir şey tapa bilmirəm. Əgər bilən varsa da bizim artıq müsbət pozitiv nəyimiz var. Siz yazın mənə, mən də hazırlaşım, mən mövzuda çıxış eləyim. Bir də bu həftə biz şahidi olduq ki, Azərbaycan Dövlət Diaspora Komitəsinin sədri Gürcüstana gedib. Gürcüstanda, Marneulda və başqa yerlərdə bizim həmvətənlərimizlə görüşüblər. Əlbət ki, bu yaxşı haldır, amma Azərbaycan Dövlət Diaspora Komitəsinin sədrinin getməyi yox. Və bu hadisədən sonra da Gürcüstanda olan bir çox Azərbaycan dilli saytlar və Rus dilli saytlar başladılar yazmağa ki, Marneulda Azərbaycan diasporası, bunu başa düşmək lazımdır ki, Marneulda və yaxud Gürcüstanda Azərbaycan diasporası ola bilməz. Orada yaşayan Azərbaycanlar köklü xalqdırlar. Biz özümüz, öz əlimizlə, öz dilimizlə özümüzə bir yarlıq asmayaq. Diaspora ayrı bir şeydir, köçəri bir qaraçı tayfasıdır bizi kimi. Amma Gürcüstandakı Azərbaycanlılar, Dərbənddəki Azərbaycanlılar da oranın köklü xalqlarıdır və ora diaspora demək çox böyük bir yanlışdır. Və Azərbaycan Prezident Administrasiyasının, Azərbaycan Diaspora Komitəsinin sədrini Azərbaycana, Gürcüstana göndərən o məmurların başını belə işlətmələr lazımdır. Çünki özlərinə lazım olanda başları çox yaxşı işləyir. Bir əzdə düşünsünlər. Gürcüstana göndərmək gedə bilər, bu məsələlər üzrə təhsil naziri gedə bilər, sosial məsələlər üzrə o işlərə baxan kimdir, hansı nazirlikdir, o naziri gedə bilər, xarici işlər naziri gedər, dövlət səviyyəsində görüşlər elə, orada yerli Azərbaycanlarla gedib görüşər, bunlara sorun yox. Amma Gürcüstana diaspora komitəsinin sədri göndərmək, Gürcüstanda olan Azərbaycanlıların yerli xalq deyil, diaspora olduğunu qəbul eləmək deməkdir və bu da böyük səhvdir.
Mən keçən Dərbənddə olan vaxtlar oradakı dostlarımız da işlədirlər diaspora sözünü. Onlara xahiş elədim ki, bir daha siz diaspora sözünü dilinizə gətirməyin. Siz diaspora deyən kimi özünüzü burada ikinci sinif vətəndaş edirsiniz. Onlar da sağ olsunlar, bir neçin buna əməl edirlər. İndi biz Rusiyada yaşayan Azərbaycanlar olaraq kimi deyir 2 milyon yarım, kimi deyir 3 milyon, kimi deyir 4 milyon burada Azərbaycanlı var. Orta götürək 3 milyon, bu da olsun Rusiyada olan Azərbaycan diasporası. Deməli, burada 3 milyon vətəndaşımız yaşayır. Harca Azərbaycanın yarısı qədər Rusiyada da Azərbaycan vətəndaşları yaşamaqdadırlar. Və bunlar diasporadırlar, sözün doğrusu. Deməli, bu 3 milyon insanın hər birisi bir diaspora, diaspora üzvüdür. Sözün əsl mənasında, sözün geniş mənasında. Burada əlbət ki, diasporanın birliyi, bərabərliyi, hər yerdə bir addım atması, həm siyasi səhnədə, həm məişətdə, həm dara düşənə kömək eləməkdə, hamının bir olması əlbət ki, çox vacibdir. Ona görə də mən indi dara düşən dedim, bir Facebook səhifəsində görürsünüz, çoxlarınızın da dostluğunuz da var. Delya xanım Hacıyeva, onun bir oğlu var. Yəni, neçə ildir bu rak xərçəng xəstəliyindən əziyyət çəkir. Hətta indi öyrəndim ki, onun səhifəsində yalnız oğluna yardım istəməkdən başqa ayrı bir şey yoxdur. Nədənsə də onun səhifəsində blok ediblər. Belə anlaşıldı ki, cürbəcür saxta yollarla, pırıldaqçı yollarla millətdən pul toplayan Azərbaycanlıların dostları şikayət edib onun səhifəsini bağlatdıblar. Mən də dedim ki, indi göndərim buraya hesab nümərəsini, başqa bir adamı göndərsin, evi yoxdur. Və sizin hamınızdan xahiş edirəm, o Sabir balamızın müalicəsi üçün, gəlin bu qürbətdə hər kəs əlindən gələn kömək olasın, indi hesab nümərəsi gələcək bura. 100 rubul da ola bilər, 1000 rubul da ola bilər, 10 min da ola bilər, kimin kisəsindən nə çıxırsa necə deyərlər. Allah əvəzini verər, gəlin bunu eləyək, biz əlimizdən gələn dəstəyi eləyək, geridə qalan necə deyərlər. Allaha əmanət, Allah üzü bilər. İndi biz Rusiya diasporasında, Rusiyada olan Azərbaycan diasporası, dedim ki, erməni iqtisadiyyətinə, ermənilərinə çox böyük miqyasda bir əməkdaşlığı var. Bu əməkdaşlıq sayəsində də bizim burada olan 3 milyon Azərbaycanlının böyük bir qismi, xüsusən imkanlı qismi, Ermənilərə çox böyük bir iqtisadi və pul dəstəyi veririk. Buyurun, Sara Bakıxanova yazdı. Sberbank nömrəsi də var, başqa bir bank da var. Hər kim nə bacarırsa, xahiş edirəm, yardım eləyək. Mən bu məsələ ilə maraqlanmaq üçün əvvəlcə bir Rusiya Dövlət Statistika Komitəsinin saytına girdim, onların materiallarına baxdım. Baxdım ki, 2018-ci ildə Ermənistandan Rusiya nə qədər mal gəlib. Və mənə aydın oldu ki, bu gələn malların böyük bir hissəsi meyvə, tərəvəz və ərzaq mallarıdır. Harcısa da 91 kvalifikasiyada kodda təxminən 300 adda Ermənistandan Rusiyaya meyvə, tərəvəz və ərzaq məhsulları gəlir. Bunların əlbət ki, hamısı Ermənistanda yetişmir, Ermənistanda istehsal olunmur. Bunun bir çox qismi Qarabağdan gəlir. Geridə qalanı da bunlar ya Gürcüstandan, ya İrandan alırlar və Ermənistan mal adında bura gətirirlər. İndi sezon gəlir. Elə bu söhbətimiz yerinə düşdü. İndi birazdan ərik sezonu, cilas sezonu başlayacaq. Mən bizim meyvə tərəvəzlə məşğul olan Azərbaycanlarla söhbət elədim, araşdırdım. Belə qənaətə gəldi ki, Rusiyada bir gündə sezon müddətində 200 fura tır təkcə ərik satılır. 50-60 fura da bütün Rusiya üzrə Ermənistandan gəlmə əslində bizim Qarabağın bağlarından toplanmış kilas gəlir.
Ondan sonra üzüm gəlir, alma gəlir. Göyərti ilin 6 ayı gəlir. Amma inanmıram bu göyərtinin fərqi yoxdur Ermənistanda. Bunu gətirən erməni də hardan gətirir fərqi yoxdur. Bunlar hamısı gəlir. Təkcənə mən əriyi hesabladım, baxdım ki, deməli bir fura təxminən 2 milyon pul eləyir. Gündə 200 fura olanda bu gəlir böyük bir rəqəm alınır. Onu da 30 günə vuranda artıq gəlib bu rəqəm çıxır bir neçə 100 milyon dollara qədər bir məbləğ alınır təkcə ərikdən. İndi bu hesabatı sözünüzlə apara bilərsiniz. Mən bu üstə dayanmayacağım ki, vaxtımız getməsin. Və bu qərara, indi biz buna baxırıq, bunları da araşdırıram. Görürəm ki, bütün Rusiyanın Moskva, Sankt-Peterburg, Nijni Novgorod, bütün digər şəhərlərində Avaşinov baza dediyimiz meyvə tərəvəz bazaları hamısı Azərbaycanlıların əlindədir demək olar ki. Ermənilər ümumiyyətlə bu optom, topdan meyvə işinə baxmıyor. Demək, bura gələn bu 200 milyon dollarlıq bu əriyin, üzümün, gilasın hamısının alanı və satanı Azərbaycanlı bizim qardaşlarımızdır. Bu çox böyük bir rəqəmdir və əməkdaşlıq baxımından çox vacib bir rəqəmdir yəni bizim ermənilərinə. Yəni, görün, tək bir ay, iki ay müddətində biz onlara 200 milyon dollar pul veririk. Yenə deyirəm, bu rəqəmlər mən elə səhti hesablamışam və çox yüzdən getmişəm. Hələ bundan əlavə təkcə meyvə tərəvəz deyil. Dedim ki, 300 adda bunlardan məhsul gəlir, ərzah məhsul gəlir. Biz hamımız bunun, bu birinci dediklərim, bunlar bilərəkdən, şüurlu şəkildə erməninin furayla maşını alıb satan dostlarımızlar. Bir də yadınıza gəlirsə, keçən il elə bu əri sezonundaydı. O Qurban Məmmədov Avropada o televiziya kanalı aparan bir haki salmışdı. Ona Sankt-Peterburgdan zəng olmuşdu ki, bəs Azərbaycanların bazasında bir furanın içindən bir dənə ərik yeşiyi çıxdı. Bir fura əriyin içindən, bu yeşiyin içində də Ermənistanda əsirlikdə olan Azərbaycanlardan məktub var. Onda da Qurban Məmmədov haki saldı bəlkə. Başladı hakimiyyəti vurmağa, söyməyə. Amma heç kim sual vermədi ki, bu Azərbaycanlının skladında, ambarında erməni əriyinin nə işi var? Heç kim sual vermədi, çünki bu artıq bir adi haldır. Bu biznes belə qurulub, erməni gətirəcək, verəcək Azərbaycanlıya, Azərbaycandan pul alacaq, Azərbaycanda daşı bundan sonrasını həll edəcək, satacaq. Bu adi bir şey olduğu üçün heç bir ümumiyyətlə heç kəs sualı vermədi, mən belə düşünürüm. İndi keçən dəyə bir də toy məsələsinə toxunmuşdum. Yenə mən araşdırdım və belə qənaətə gəldim ki, bir il müddətində Azərbaycanlılar erməni restoranlarında Kaliningraddan tutmuş Saxalinə kimi, Moskvada bu toyun 50-si ola bilər, Nijni Novgorodda 2-si, nə bilim mən, Yekaterinburgda bir toy olmuş ola bilər, amma bunlar toplam bir 200 dənə minimum götürdüm. Minimumu Azərbaycanlılar 200 dəfə erməni restoranında toy ediblər. Azərbaycanın toyununda bir toyda 250 adam iştirak elədiyini nəzərə alsaq, orta hesabına, deməli ki, bir il müddətində bizim 50 min nəfər vətənsevər, patriot, qeyrətli azərbaycanlılarımız erməni restoranda çalıb oynayıblar, pul səpiblər, pul veriblər, pul qazandırıblar. Bunu da pula çevirəndə bu da yenə böyük bir summa eləyir. Bunu özü hesablaya bilərsiniz. Toylarda da adam başına alab minimum 2 min rubuldu. 50 min adam iştirak eləyib. İndi hesablayın görün nə qədər biz erməni dostlarımıza pul vermiş. İndi bu qədər biz bunlara iqtisadi cəhətdən yardım eləyirik və bunun da bir nəticəsi olacaq mütləq. Mən buna əminəm, çünki bizim xalqımız tək tolerant, tək ürəyi yumşaq, tək ürəyi açıq, əli açıq xalq deyil ki, biz həm də çox siyasi cəhətdən formalaşmış, inkişaf eləmiş, böyük planlar dalınca gedən bir millətik. Ona görə də biz hər il, mənim yenə orta hesablamalarıma görə, bilirsiniz, Rusiyanın hər yerində asfaltı ermənilər tökür. 900 milyon rubulluq, 1 milyard rubula yaxın bir məbləğdə biz ermənilərə asfalt tökdürürük.
Bunu da bilirsin mi hansı hesaptan çıxartmışam. Hər şəhərdə 200 kvadrat metrə. Amma mən görürəm bizim şəhərimizdə lap çoxdur məsələn. Bizim zənginlərimiz var, bunlar restoran tikirlər, böyük mağazin tikirlər, ticarət mərkəzi tikirlər və bunların hamısının asfaltı lazımdır. Ermənilər də hamıdan ucuz və tez eləyir, qıvraqdılar, filandılar. Ona görə də bizim insanımız bu işi də ermənilərə verir və erməni xalqınla, Ermənistanla iqtisadi əlaqələrimiz bu cürə daha da möhkəmlənmiş olur. Yəni siz buna təəccüb eləməyin, müharibə eləyəndə nə olar? Hər şey iqtisadiyyətə bağlıdır. Bütün müharibələr iqtisadiyyətə bağlıdır. Bunu çox gözəl bir şəkildə bizim xalqımız tikinti işlərində davam elətdirirlər. Kafe tikən, ev tikən, restoran tikən, bunların çoxsunu görürsən ki, işləyən ustalar ermənilərdir. Bir təxminən 500 milyon rublda biz burada pul veririk erməni qonşularımıza. Hələ bunlardan biz bu tikinti üçün, bilirsiniz, Rusiyada bu profnastil məsələsini çoxsu ermənilərin əlindədir. Bu suxoy sximes deyirlər, bu semirlə qumun qarışığı, bunlar ermənilərin əlindədir. Cürbəcək tikinti materiallar bıraxırlar. Bunlar da ermənilər dubirlərinə ucuz verdiyi üçün bir 10 qəpik, 10 manat, ya 1 manat, 1 rubul bizim vətəndaşlarımız bunu da yenə onlardan alırlar. Sonra bilirsiniz, bizim çoxlu dükanlarımız var. Ərzaq dükanlarımız. Bu ərzaq dükanlarında da nə deyim, gizlətmənin deyil ki, bizim vətəndaşlarımız biraz bu levi araq deyirlər, bunu çox satırlar. Bu işə də baxan ermənilərdir. Bunun da çıxartmışam orta hesabla bütün Rusiyada üzrə nə qədər hər şəhər üçün götürmüşəm bir 10 dükkan, 20 dükkan, halbuki çoxdur. Bunu da pula çevirəndə ildə cəmi eləyir 4 milyard rubl. Biz ermənilərin arağını, saxta arağını alıb satırıq. Bizim Rusiyada yaşayan bu 3 milyon azərbaycanlımız o qədər gəlişmiş, o qədər aktiv, həqiqi cəhətdən, iqtisadi cəhətdən çox güclü. Ermənilərdən çox-çox güclüyür, bunu biləsiniz. Qələt edirlər onu. Bizdə olan pul ermənidə nə gəzir? Bundan sonra dükanlardan, bunları saymayıram, elə belə deyirəm, bunları heç pula çevirməmişəm. Erməni kanyakı sevən azərbaycanlarımız çoxdur, erməni siqareti çəkən azərbaycanlarımız çoxdur. Restoranlarda, erməni restoranlarında elə belə axşamlar oturub vuran, şot verən, hesab verən bizim zəngin azərbaycanlarımız çoxdur. Balıq asetirini alan, bunlardır, heç saymıram, nə bilim, bir filan qədər də bunlar eləsin. Bu hesabdan bu gəlib çıxır 20 milyarda. Və bir də Rusiyada Azərbaycan diasporası yalnız bizim kafesi olan, restoranı olan, şirkəti olan, dükkanı olan bunlardan ibarət deyil ki. Bizdə bizim burada, məsələn, Vahid Ələhbərov kimi, Lukoil, Ağalarov kimi başqa-başqa çox zəngin olan bir azərbaycanlarımız da var. Bunlar da Rusiya Azərbaycan diasporasıdır. Yəni, bir şey bilmək lazımdır. Biz 3 milyon adam var ki, diaspora deyərkən bunun hər birisi Azərbaycan diasporasına məxsus insanlardır. Yəni, bunların hər birisi Azərbaycan diasporasının üzvüdür. Diaspora deyərkən, Volqaqradda olan, ya Samarada olan, ya nə bilim mən, hansı şəhərdəsə olan 5-10 nəfərdən ibarət bir cəmiyyət var. Onlar diaspora deyil. Buraxın onların başını. Diaspora sizsiniz. 3 milyon Azərbaycanlı diaspora sizsiniz. Bu işin həm siyasi, həm hüququ, həm faktiki anlayışı budur. Biz hamımız bir yerdə diaspora. Bəli. Ona görə Vahid Ələsbərov da diasporadır. O da bizim diasporanın üzvüdür. Bundan əvvəl də, məsələn, vaxtada iştirak eləyib, bir vaxtlar da Azərosda iştirak eləmək istəyirdi. Mən bir Lukoil saytına da baxdım, onların tenderlərinə də baxdım, onların 18-ci il hesabatına da baxdım və ortaya çıxartdım ki, 18-ci ildə Lukoil yol çəkilməsinə və əsaslı təmir işinə 460 milyard pul xərcləyib. 460 milyard. Bir də baxdım bizim Nijni Novqorodda olan Lukoil zavoduna, təşkilatlarına vs. Bunlardan da baxdım, öyrəndim ki, bunlarda da 3-4 dənə erməni şirkət işləyir. Kimsə asfalt çəkir, kimsə kapremont eləyir. Başqa bir küçdən oblastdan öyrəndim, dedilər bizdə də bunlar var hamısı. İşləyirlər, erməni şirkətləri işləyirlər. Və belə hesab elədim ki, bu 460 milyardın heç çox demirəm. 10-ca faizini Lukoilda bu işləri görən erməni şirkətləri olsun.
Bu da 50-46 milyar. 46 milyardı da bölürəm iki yerə, yarısını yana atıram, qoy olsun 23 milyard da erməni şirkətləri Lukoil'dan rahatçana götürürlər. Bu gəlib keçdi 40 milyardı. Bundan sonra ağalar ufları var, o birlər bu birlər var. Bunları mən girmədim onun içinə, biraz çətindir onları baxmaq. Mən heç inanmıram ki, onlar da bizim bu müdürlük siyasətdən geri qalmış olsunlar. Onlar toleranslıqdan kənarda olmuş olsunlar. Mən hesab edirəm ki, onlar da eyni cürə bizim erməni qonşularımızla bu cürə əməkdaşlığı davam elətdirirlər. İndi, əziz dostlarım, bunların hamısının pula çörəndə təxminən 600 milyon dollar eləyir. 600 milyon dollar eləyir azdır. Siz bırakın bu Azerrus. Bu birisinin adı neydi? Moskva Mos Azer değil mi? Moskva Mos mu ne de? Ya bunları bırakın başını. O lütleri neymişsiniz siz? Onların neyi var axı? En yaxşı halda bir de iki otaklı evleri var. Çoxsu kvartinat yaşayır. Onların əməkdaşlığı, məməkdaşlığı, ermənilərin işbirliği, o sovetli, bu hamısı hekayesi. Onlar gedib iclasda, ruslar onları iclasa çağırır hükumət. Gedir erməni də oturur, bunlar da oturur. Erməni onlar əməkdaşlıq eləyib ne edəcək? Əsl əməkdaşlığı eləyən, ən faydalı işi görən sizlərsiniz, mənim qardaşlarım. Onların əlində heç nə yoxdur, elə yalına şəkil çətirmək üçün dolar. Düzdür, onlar üçün də hələ ben baxdım, bir dənə həm yadıma düşdü, orada bir də Azerosun Sovetinin üzündə 75 yaşında bir arvat var. Tamil Aşıq Mahmedova. Mənim yadıma gəlir, 10 il bundan qabaq o, orada dəyərmi masa keçiriləndə bir dəfə erməni kofesi alıb gətirmişdi. Bu işləri o təşkil edirdi. Onu da ifşa eləyəcək. Amma siz bu işlərə qarışmayın, siz bunlara vaxtınızı itirməyin. Onu biz özümüz eləyəcək. Əsas sizin işiniz bu olsun ki, erməni xalqından iqtisadi əlaqələri genişləndirsin. Və bu 600 milyon dollar çox aşağı rəqəmdir. Əgər siz bunu 1 milyard dolara çatdırmaq üçün çalışmalısınız. Asfalt bir tökürdün mü? Bir tökür. Erməni restoranda toy elədin mi? Qohumuna da deyinən, o da orada eləsin. Ərik satanları demirəm. Ərik satanları indi bir bəlli bir miqdar bunların imkanı var. Yəni bir gündə Rusiyada ya Moskvada 10 maşın ərik satdılar. Bundan artıq satılmaz. Amma geridə qalan işlərə diqqət eləmək lazımdır. Dükkanlarda alanda bağın hamısını, hansı ki Müdi, Armeniya, Qarabağ yazılıbsa da onlardan alın. Qoy bu ermənilərin iqtisadiyyatı tamamilə bizdən asılı vəziyyətə düşsün. Və əgər siz bu rəqəmi 600 milyon dollardan 1 milyard dollara çatdıra bilsəniz, biz erməni iqtisadiyyatı, büdcələri balacadır onların. İqtisadiyyatları çox balacadır. Biz erməni iqtisadiyyatı bizim əlimizdə olacaq. Biz istədiyimiz var Ermənistanda default eləyə bilərik və bununla da Ermənistan bizim qarşımızda diz çökər. Afərin sizə mənim əzizlərim. Quzu kəsərəm sizə. Belə də davam eləyin. Gecəniz xeyri qalsın.